Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Oktyabrın 7-sində Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Müdafiə Nazirliyinin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirə keçirilib. Oxu24.com-un xəbərinə görə bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Müdafiə Naziri Zakir Həsənov Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevə raport verib. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Müdafiə Nazirliyinin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirə keçirilib.